Salam, xoş gördük hər birinizi Qanunla Biz Verilişinin izləyiciləri. Bilirəm ki, sizin hər biriniz Qanunla Biz Verilişinin efirə getməsini səbirsizliklə gözləyirsiniz. Ona görə ki, bəlkə də sizin hansısa suallarınızın cavabı var burada. Bəlkə də sizi maraqlandıran məqamlar var ki, düşdüyünüz hallar var ki, o hallardan çıxa bilmirsiniz və hüquqşünas məsləhətinə ehtiyacınız var. Onu məhz bizdən alırsınız. Biz hüquqşünaslarımızla sizin qonağınızıq yenə də sizi maraqlandıran mövzular, yenə də sizi maraqlandıran sualların cavabları bu verilişdə olacaq. Ona görə də diqqətiniz bizdə olsun. Həmişə olduğu kimi yenə də bugün çox maraqlı bir mövzuya toxunmuş. Bəlkə də çoxunuzun, özünüzün də olmasa yaxınlarınızın öz başına tikili deyilən sənədləşməmiş tikintiniz var. Və orada hansı hüquqlarınız yaranır, bu zaman sizdə ümumiyyətlə hüquq yaranırmı və yaxud o mənzilə sənədləşmə necə olacaq, o sənədləri toplamaq üçün sizə hüquqi tərəfdən bizim hüquqşünaslarımız yardımcı olacaq. Elə o məqsədlə hüquqşünaslarımızı sizə təqdim edirəm. Vəkil Şəfiqə xanım Nağıyeva və hüquqşünas Vasif Rızayev. Xoş gəlmisiniz. Buyurun Şəfiqə xanım, bəlkə sizin də nəsə bir başlanğıc sözünüz olar. Yəni demək istəyirəm ki, həqiqətən də öz başına fikirlərlə bağlı məsələlər, aktual məsələlərdir. Bir də görürsən ki, müraciət eləyir vətəndaş və deyir ki, mən evi almışam, amma məni öz evimə qoymalar. Soruşursan ki, necə almışsan, evin sənədləri var, verir sənə bir etibarnamə. Deyir, mən bu etibarnamə əsasında ev almışam və ona pul vermişəm. Onda vəkil sual verir, deyir ki, bəs etibarnamə əsasında ev almaq olmaz. Evin sənədləri lazımdır, evin qeydiyyat vəsiqəsi lazımdır. Bunlar varmı və notariusa getmisənmi, alqı-satqı eləmisənmi? Dünyanur durur ki, yox, mənə etibarnaməni verdi, dedi, bu ev sənindir və mən də bu qədər pulu verdim ona. Elə o, ağlasılmaz dərəcədə məbləğdə pullar verilir. Və deməli, heç bir çıxış yeri də qalmır. Məcbur olur vətəndaşı, vətəndaş deməli, məhkəməyə müraciət edir ki, pulunu istəsin həmin adamlardan, hansı ki, aldadıblar. Ya da hüquq mühafizə orqanlarına müraciət edir ki, aldatdığı üçün dələduzluqla bağlı, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178-ci maddəsi ilə iş açılsın. Bax, belə bir vəziyyət gəlir. Bəli, çox acınacaqlı vəziyyətdir, Vasif müəllim. Yəqin sizin də qarşınıza belə hadisələr çox çıxıb. Hətta sizin icraatınızdan bir hadisəni də biz götürüb işləmişik. Siz nə deyə bilərsiniz? Yəni, öz başına tikili var torpağın ilkin sənəti olan öz başına tikili, bir də var zəbd olunmuş torpaqda öz başına tikilir. Yəni, bunlar nədir? Bunların sonda hansı hüquqlar, hansı vəzifələr yaranır? Ondan danışacaq, amma sizin də qarşınıza çıxan hansısa bir hadisələr varsa, qısa danışaq o barədə. Sonra keçək suallarımıza, cavablarımıza və nəhayət həmin o hadisə ilə bağlı olan sujetimizə. Buyurun, Vasif müəllim. Qısaca qeyd edim ki, əsas etibarilə qanunsuz tikililərlə bağlı ən böyük problemlərdən biri birgə nikah dövründə tikilmiş həmin tikililərlə bağlı olur. Və nikah pozulduqdan sonra isə ya ər tərəf, ya arvad tərəf iddia qaldırır ki, əmlakın bölünməsi məsələsini ortaya qoyur ki, halbuki daşınmaz əmlakın dövlət reyestrindən, qeydiyyatdan keçməyən əmlakın bölgüsündən söhbətə gedə bilməz ki, bu da qanunsuz tikili olduğu üçün məhz şəxslərə pay bölgüsü ilə bağlı problemlər yaradır, çətinliklər yaradır. Şəfiqə xanım, mən sizə bir dənə... Üzr istəyirəm, mən bu barədə bir məsələni açıqlamaq istəyirəm. Düzdür, birgə nikah dövründə Azərbaycan Respublikası Ali Məcəlləsinin 32-ci maddəsinə əsasən birgə nikah dövründə əldə edilmiş əmlaklar ər-arvad arasında bölünür. Bəli. Amma məsələ onların birgə mülkiyyəti hesabı olunur və bölünür. Amma məsələ ondan ibarətdir ki, bax, deməli, hüquqşünasımız toxundu ki, öz başına tikililər bölünə bilməz. Düzdür, öz başına tikililər bölünə bilməz. Amma o öz başına tikilinin tikilməsi üçün ər və arvad tərəfindən vəsait qoyulub və həmin vəsaitdə də ev qiymətləndirilə bilər, həmin qoyulmuş vəsaitdə paylar müəyyən olunur, ər və arvada verilə bilər. Aha. Mütləq bu günlərim o barədə geniş danışaq. Nəyə görə mən deyirəm geniş danışaq? Çünki yenə də bayaqlarımda dedim ki, böyük əksəriyyətimizin qarşısına çıxan, böyük əksəriyyətin elə doğrudan da öz başına tikili kimi evi tikərəm, sonra sənəd alaram, ümumiyyətlə sənəd ala bilməmək və ən pisi,
zəbt olunmuş torpaqlarda evlərin tikilməsi. Mən Şəfqə xanım, sizdən də xahiş eləyədim ki, öz başına tikili ilə zəbt olunmuş torpaq sahəsində, yəni ilkin sənəti olan torpaqda tikilən öz başına tikililər və zəbt olunmuş torpaq sahəsində tikilən öz başına tikililərin fərqi nədir və həmin o zəbt olunmuş torpaq üzərində tikilən tikililərin sahibləri hansı məsuliyyət gözləyir və ilkin sənəti olan torpaq sahəsində ev tikənlərin hüquqları necə yaranır? Buyurun, Şəfqə xanım. Yəni, Azərbaycan Respublikası Mülki Məcəlləsinin 180-cı maddəsində öz başına tikililər və onların nəticələri qeyd olunur. Bəli. Və orada deyilir ki, tikindi məqsədləri üçün ayrılmayan, buna lazımı qaydalar icazə alınmamış, şəhər salmaq və tikindi normalarını, qaydalarını pozmaqla tikilmiş öz başına evlər, bəli, qurğular və digər daşınmaz əmlaklar öz başına tikili hesab olunur. Bu öz başına tikililər mülkiyyət hüququ əldə etmir. Onu tikən şəxs mülkiyyət hüququ əldə etmir. Və onun həmin ev üzrə sərəncam vermək hüququ yoxdur. Yəni, onu sata bilməz, onu bağışlaya bilməz, onu icarəyə verməz və verə bilməz, bu kimi əqləri həyata keçirə bilməz. Amma bundan fərqli olaraq, əgər deməli, tikilmiş, üzərində tikilmiş torpaq, tikilib altındakı torpaq, vətəndaşın xüsusi mülkiyyətidirsə, yəni çıxarışı varsa, çıxarışı varsa torpağa dair, onda deməli, həmin torpağın üzərində tikilmiş evi, məhkəmə onun xüsusi mülkiyyəti hesab eləyə bilər, əgər o iddia ilə məhkəməyə müraciət eləyərsə. Və yenə də orada bir hal nəzərdə tutulur ki, əgər xüsusi mülkiyyət olarsa, onun çıxarışı olarsa, deməli, həmin əmlak üzərində sərəncam vermək hüququ olacaqdır. Sata bilər, bağışlaya bilər və bu kimi əqləri həyata keçirə bilər. Amma məsələ ondan ibarətdir ki, həmin tikili, əgər deməli, vətəndaşların digər şəxslərin daha doğrusu mənafiyinə, onların hüququna müəyyən bir zərər getirərsə və yaxud fiziki şəxslərin səhhətinə, sağlamlığına ziyan verərsə, onda heç vaxt həmin tikili xüsusi mülkiyyət kimi qəbul oluna bilməz. Bir də gəlir ki, zəbt olunmuş torpaqda tikilən deməli, evlərə gəldikdə bunlar əsasən maraqlı şəxslərin və icra hakimiyyətinin orqanlarının məhkəmədə qaldırdığı iddia əsasında əgər şəhər, yenə də deyirəm, tikinti məqsədləri üçün ayrılmayıbsa və lazımı qaydada icazə almayıbsa, şəhər salma tikinti normalarını, qaydalarını pozursa, məhkəmə tərəfindən onların sökülməsi üçün deməli, qətnamə çıxarıla bilər. Aha, yəni belə aydınlıq gətirildi ki, yəni tamaşaçılarımız üçün də tam aydın olsun deyə, əgər torpağın ilkin çıxarış sənəti varsa, onun üzərində tikilmiş evin sənəti yoxdursa, müraciət etmək lazımdır aidiyyəti orqana. Əgər aidiyyəti orqan həmin onun sənədləşməsində hər hansı bir problem yaradarsa, onda məhkəmə müraciət edir və məhkəmə həmin o binanı tanıyır. Amma ilkin sənəti olmayan torpaq sahəsi, zəbt olmuş torpaq sahəsində hər qanunsuz ev tikilirsə, mütləq həmin icra orqanları məhkəməyə müraciət edir və həmin tikili sökülür. Yəni, gəlin belə şeyə getməyək. O yerdə evimizi quraq, o yerdə yurdumuzu quraq ki, o yerin oturduğumuz, yurdumuz heç olmasa bizim olsun. Başqasının yurduna göz tikməyək ki, bizi sonra gəlib oradan söküb qırağa atmasını. Sizin amma inanın ki, çoxdur belə. Bilirəm, çoxdur. Ona görə deyirəm ki, yəni o zəbt olunmuş torpaqlar var və qanun sənəti olan torpaq üzərində tikililər var. Onlar onun fərqini izah etmək mümkün olur. Bəzən də elə bir məqam yaranır ki, çox gülünc bir məqam yaranır ki, həmin o zəbt edib ev tikən adam qanuni sənəti olub ev tikən adama bəzən elə xop gəlir ki, belə qalırsan ki, valla, mən dayı sənə deyim. Buyurun, Vasif müəllim, sizin bəlkə əlavələriniz var. Qanunsuz tikililərlə bağlı onu deyə bilərəm ki, yəni vətəndaşlar üçün də, yəni bizə tamaşaçılar üçün də maraqlı olar. Yəni alqı-satqı zamanı əsas etibarı ilə qanunsuz tikililəri bilirsiniz ki, notariat qaydada təsdiq oluna bilmədiyi üçün alqı-satqı müqaviləsi və bir-birinə belə deyək, məişət dilində desək, çöldən çölə satırlar. Yəni bəzən qanunsuz tikililərlə bağlı sənəd tələb edildikdə, bayaq Şəfiqə xanım dediyi kimi də etibarnama və yaxud bələdiyyədən ilkin sənəd gətirirlər. Bu nöqtə nəzərdən alqı-satqı zamanı, yəni vətəndaşlar bilməlidirlər ki, bir daşınmaz əmlakın alqı-satqısı
notariat orqanlarında həyata keçirilir, təsdiq olunur və bu nöqteyi nəzərdən hər hansı bir deməli evin, hər hansı bir yaşayış sahəsinin qeydiyyat sənədi yoxdursa, yəni daşınmaz əmlakın dövlət reyestrində hər hansı bir sənədi yoxdursa, hansız artıq bu qanunsuz tikili sayılır. Bu nöqteyi nəzərdən də bu alqı-satqılara, yəni belə deyək ki, kənardan faktiki olaraq alqı-satqılara getməsinlər. Aha. Və bir məqam da var ki, mən onu da tamaşaçıların nəzərinə çatdırım ki, xanımlar və yaxud bəylər, əgər siz birgə nikah dövründə hardasa bir torpağı zəbt edib, orada ev tikmisinizsə, sabah onu siz məhkəmədə heç cürə mübahisələndirə bilməzsiniz və o üzərində, o torpaq üzərində o mülkiyyətin sizə aid olduğunu heç nəyə sübut edə bilməzsiniz və o sökülə bilər. Ona görə də çalışaq o addımları atmayaq ki, sabahlarım evlərimiz söküləndə fəryad eləməyək ki, bizim mənzilimiz, evimiz söküldü. Bir məsələyə də toxunmaq istəyirəm. Görürsən ki, vətəndaşa etibarnamə verirlər və vətəndaş da ona pul verir, güya alqı-satqı müqaviləsi. Bəli, o məqam da çox ciddi məqamdır. Güya. Amma məsələ ondan ibarətdir ki, pulu alan kimi həmin o birisi şəxs hansı ki, güya satır, o gedir etibarnaməni ləğv elətdirir. Ləğv elətdirir, deməli, bunun əlində heç bir sənəd olmur. Bəli, etibarnaməni ləğv etmək və onun hüququ da ona qarşı sən heç nə eləyə bilməsən. Səndən vaxt ləğv eləyə bilər. Bayaq ona görə qeyd etdik ki, məsələni ona görə qeyd etdik ki, məsələn, Xəzər rayonunda daha çox problemlər var. Yəni ki, ona görə qeyd etdim ki, yəni ilkin sənədlər yoxdur. Hər kəs harada istəyibdir, torpaq sahəsində bir tikili tikir və eyni zamanda onu satırlar. Yəni 2-3 bir-birinə, 2-3 nəfər hətta bir-birinə satan faktor vardı. Bu faktor çoxdur. Bu tipli faktor çoxdur. Yəni boş ərazidir, tikirlər, heç bir sənəd yoxdur. Ortaya bir nəfər çıxır, deyir ki, mənim etibarnamə ilə vermişəm. Ondan sonra həmin tikililər də bir-birinə satılır. Satılma da nətər olur? Həmin etibarnaməni sadəcə olaraq bu şəxs əlinə alır və hesab edir ki, mən bunu aldım. Bəli. O nöqtə nəzərdən demək istəyirəm ki, daşınmaz əmlakın alqı-satqısı yalnız notariat orqanında həyata keçirilə bilər və notariat orqanında da o daşınmaz əmlakın alqı-satqısı təsdiq olunur ki, onun da reyestrdən çıxarışı olur. Yəni mülkiyyət hüququnu təsdiq edən son sənəd olur. Yəni bu nöqtə nəzərdən demək istəyirəm ki, bu alqı-satqılar ki var, faktiki alqı-satqılar, lakin rəsmi olmayan alqı-satqılar ki var, sonradan problemlər yaradır. Vətəndaş elə bilir ki, hüququnu bilməyən vətəndaş elə bilir ki, mən onu almışam. Bəli. Nəticə itibarilə gedib daşınmaz əmlakın dövlət reyestr xidmətinə müraciət edəndə daşınmaz əmlakın dövlət reyestr xidmətinə təqdim olunmalı sənədlər siyahısına daxil olan heç bir sənədi təqdim edə bilmir. Amma burada bir etibarnamə olur, yəni bu fakt çoxdur. Bir etibarnamə olur ki, bu etibarnamə ilə satdı 3-4 nəfərə. Yəni bu məqama çatmışkən gəlin torpağın alınması, evin tikilməsi və yəni torpağın ilkin sənətindən başlamış ta evin çıxarışına qədər hansı sənədlər lazımdır, hansı prosedurlar lazımdır və hansı instansiyalardan keçmək lazımdır. O barədə bir məlumat verək ki, öz başına tikilisi olanlar da sərbəst surətdə hara müraciət edəcəklər, kimə yaxınlaşacaqlar, hansı sənədləri toplayacaqlar, onları bilsin. Təbii ki, bu ilkin sənəti olan evlərə aiddir. Öz başına zəbt olunmuşlara yox. Buyurun Şəfqə xanım. Biraz yəni vətəndaş torpağı deməli əldə etmək üçün onu qeydiyyatı olan, çıxarışı olan torpağı alqı-satqı yolu ilə ala bilər. Aha. Və o deməli bu olacaq onun xüsusi mülkiyyəti və onun üzərində bu çıxarışı olan torpaqlar. Çıxarışı olan torpaqlara aiddir. Və yaxud vətəndaş icra hakimiyyətinə müraciət edə bilər. Fərdi yaşayış evinin tikilməsi ilə əlaqədar torpaq sahəsi ayrıla bilər. Və bir də vətəndaş bələdiyyəyə müraciət edə bilər və bələdiyyə də ona deməli müəyyən torpaq sahəsini sərəncamdan verə bilər. Bu 3 yol var ki, hansı ki bu artıq deməli necə öz başına zəbt olunmuş hesab olunmur. Qanunlu yolla əldə edilmiş torpaq hesabı. Onda gəlin Vasif müəllim, torpağın, yəni binanın tikilinin yox, torpağın çıxarışına qədər olan hansı sənədlər toplanmalıdır? Onu izah edək, o barədə danışaq və bilək ki, məsələn, torpağın artıq mən bu sənədlərini topladım. İlkin sənədlərini topladım. Getdim dövlət reyestr xidmətinə, həmin reyestr xidmətinə çıxarışımı aldım, gəldim. Torpaq artıq mənim şəxsidir. Və bunun üzərində mənim hansı hüquqlarım yaranır tikinti üçün, o barədə də sonra danışaq. Bir də o torpaq barədə olan sənədləri danışaq, yəni, ilkin sənədlər. Məsələn, mən indi ilk dəfə müraciət eləmişəm bələdiyyə, hələ torpağım yoxdur. Bəli, deməli, deyilən Şəfiqə xanımın qeyd etdiyi üç yoldan biri dediyiniz bələdiyyə yoludur. Bələdiyyə yolu ilə torpağın alqı-satqısının da iki bələdiyyə istiqaməti vardır. Birinci istiqamət, əgər 5 il ərzində bələdiyyə ərazisində qeydiyyatda açırsa, hərraç keçirilmədən sizə torpağın birbaşa alqı-satqı sayda keçiriləcəkdir ki, o zaman alqı-satqı
belə deyək, müqaviləsi olacaqdır. Yox, əgər siz orada qeydiyyatda deyirsiniz, lakin bələdiyyədən torpaq almaq istəyirsinizsə, bəli, o zaman bildiyiniz kimi hərraz vasitəsilə, hərrazların keçirilməsi vasitəsilə torpaqların əldə olunması imkanı qanunvericilikdə nəzərdə tutulmuşdur ki, burada da əsas sənəd, yəni təqdim olunası, daşınmaz əmlakın dövlət reyestri xidmətinə təqdim olunası əsas sənəd hərraz protokolu və ya alqı-satqı müqaviləsi. Yəni hərraz həmin əraziden torpaq almaq üçün birinci vətəndaş müraciət edir, həmin ərazi üzrə bələdiyyə ərzi ilə müraciət edir. Bəli, bəli. Və hərrazda iştirak edir. Hərrazda ona aid olan torpaq sahəsi, məsələn tutaq ki, hərraza qoyulmuş bu torpaq sahəsini alır, bəli, və hərraz protokolunu götürür. Bəli. Ondan sonra onu daşınmaz əmlakın dövlət reyestri xidmətinə təqdim edir. Və bu həmin bələdiyyənin daha doğrusu alqı-satqı hərraz protokolu artıq hüquqların qeydiyyatı üçün əsas olur. Yəni daşınmaz əmlakın dövlət reyestri xidmətində qeydiyyat üçün əsas olur. Yəni torpağın qeydiyyatı üçün əsas olur. Amma bir yolda var ki, ola bilər ki, vətəndaş bələdiyyənin ərazisinə düşən torpaqdan uzun müddətli istifadə edir. Aha, bu halda necə yaranır sənədləşmə? Yəni orada ev tikib və orada da yaşayır. O halda həmin torpaq vətəndaş müraciət eləməlidir. Uzun müddət ondan istifadə etdiyi üçün o vətəndaşın özünə satılmalıdır. Aha, yəni söhbət burada üstünlük hüququndan gedir. Üstünlük hüququndan gedirsə. Onu çıxarda bilməz oradan. O həmin vətəndaşın özünə satılmalıdır torpaq. Hə, əgər vətəndaş özü imtina edərsə, ondan sonra digərinə. Vətəndaş ev tikib orada, hə? Yox, ümumiyyətlə də, yəni belə bir məqam ola bilər ki, məsələn, tutaq ki, mən torpaqda indi istifadə eləmək istəmirəm, imtina edirəm və o halda başqasına təklif eləyə bilərlər. Bu torpağın ilkin sənəti. Mən ilkin sənəti etdim və şəhadətnaməni çıxarışı aldım. Bu mənim şəxsi mülkiyyətim oldu, torpaq sahəsi. Bunun üzərində tikiləcək ev, o barədə nə etməli? Onda necə etmək lazımdır ki, hər şey qanuni qaydada getsin ki, sonda mən evim üçün də çıxarış alanda heç bir əziyyətlə qarşılaşmayım. Bunda necə olur? Onda da rayon icra hakimiyyətinə müraciət eləmək lazımdır hələ. Deməli, o memarlıq şöbəsinə, oradan razılıq almaq lazımdır. Elə kim oldu, necə oldu, ev tikər və şəhərin görüntüsü pozular da. Görürsünüz, biz deyirik, lazımı qaydada icazə. Ondan sonra tikinti üçün ayrılmış torpaq sahəsi və eyni zamanda şəhər salma və tikinti normalarını, qaydalarını, deməli qaydalarına riayət etməklə tikilməlidir. Rayon icra hakimiyyətinin memarlıq deməli şöbələri özləri deməli həmin o layihəni çəkməlidir. Evin eskizini çəkməlidir və həmin eskiz əsasında o tikilməlidir. Aha. Yəni buna qanunvericilikdə məlumatlandırma icraatı deyilir. Aha. Yəni 12 metrə hündürlüyü 12 metrədən aşağı olanlar üçün icazə tələb olunmur. Sadəcə olaraq Şəhər Salma və Tikinti Məcəlləsində 83-cü maddə buna məlumatlandırma icraatı adlanır ki, burada da şəxs müraciət etdikdə bir ay müddətində əgər icra hakimiyyətindən hər hansı bir imtina daxil olmayıbsa, artıq icazə verilmiş sayılır. Yəni burada icazə yox, sadəcə bayaq Şəfiqə xanım dediyi kimi şəhər tikinti normalarına uyğun olub olmaması, şəhərin baş planına uyğun olub olmaması məsələləri yoxlanılacaqdır. İmtina verilərsə əsaslandırılacaqdır. İmtina verilməzsə, ümumiyyətlə hərəkətsizlik olarsa, cavab olmazsa, artıq bir ay müddətindən sonra, yəni qeydiyyata düşdükdən bir aydan sonra şəxs dediyim kimi həmin tikintiyə başlaya bilər. Yəni tikintini o artıq belə deyək, qanuni tikinti sayılır. Onda belə izah edək ki, vətəndaş torpağın çıxarışını aldı. Bəli. Sonra müraciət eləyir şəhər icra hakimiyyətinə və memarlıq şöbəsinə. Memarlıq şöbəsində həmin orada tikiləcək binanın eskizi cizilir, layihəsi çəkilir. Bəli. Və layihə çəkildikdən sonra vətəndaş ərzi ilə həmin o layihə ilə bərabər müraciət edir icra hakimiyyətinə, aidiyyatı quruma və ora təqdim edir o sənədləri. Bir ay müddətinə əgər imtina məktubu gəlməzsə, artıq razılaşmış sayılır. Bəli, razılaşmış sayılır. Aha. Və yaxud əgər yenə qeyd etdiyim kimi hər hansı bir imtina gələrsə, mütləq əsaslara baxmaq lazımdır. Vətəndaş narazı olarsa, həmin imtinadan İnzibati İqtisad Məhkəməsinə təbii ki, şikayət edə bilər. Lakin əsaslıdırsa, orada olan nöqsanları aradan qaldırdıqdan sonra tikintiyə başlaya bilər. Bəs mən bir başqa məqamı, əgər vətəndaş bu məqamı bilmirsə, mən torpağın tutaq ki, çıxarışını almışam və fikirləşirəm ki, bura mənim öz torpağımdır, amma nə eskiz çəkdirirəm, nə heç nə etmirəm və başlayıram orada ev tikməyə. Evi tikib bitirdikdən sonra mən o evi necə sənətləyəm? Artıq mən memarlığa getmədim, mənim evimin çertiyoru çəkilmədi, eskiz olmadı və mən özümü, yəni ağlıma necə gəldi, elə bir ev tikdim
Və sonda da getdim, dedim ki, torpaq öz adımadır da bunu özəlləşdirməyim üçün. Bunda necə olur hüquq? Qanunsuz əsaslar olur da onda. Yenə də həmin... Qanunsuz olur, amma sonra yenə də müraciət edir və yenə də memarlıq şöbəsi gəlib baxmalıdır. O tikinti normaları, qaydalarına uyğun olaraq tikilib, ya tikilməyib. Aha. Əgər tikilibsə, sənədləşdirməlidir. Bəli. Tikilməyibsə? Tikilməyibsə, yenə də demək, etiraz olacaq da orada. Aha. Yenə yəni, məlumat. Ondan sonra da yenə də vətəndaş belə İqtisad Məhkəməsinə müraciət eləyəcək. Aha. Yəni, məlumatlandırma icraatı yenə də həmin qayda üzrə işə düşür. Aha. Şəxs məlumat verir icra hakimiyyətinə. Yenə də imtina gələr, daha doğrusu imtina yox, yəni heç bir hərəkətsizlik olmazsa, artıq bunsuz da bu tikib devi, yəni bunun söküntüsü ilə bağlı hər hansı bir söhbət gedə bilməz. Lakin ola bilər ki, hər hansı bir belə deyək, qanundan kənar hər hansı bir hal olarsa, bu zaman məsələn praktikada daha çoxdur ki, icra hakimiyyətləri bilirsiniz ki, iddia qaldırır, iddiaçı kimi iddia qaldırır və tikillərin söküntüsünə başlayırlar. Aha. Mən nəyə görə birinci hissəni ümumiyyətlə bu tikintilərlə bağlı olan sual-cavaba həsr etdim? Ona görə ki, böyük əksəriyyət bizdə bu dəqiqə o durumdadır. Böyük əksəriyyət hüquqlarını bilmir. Bəzisi bilərəkdən eləyir, bəzisi bilməyərəkdən edir və nəticədə belə gəlir ki, bəzi evlər sökülür, bəzi evlər isə sənədləşdirilir. Onda da müəyyən o təzadlar yaranır ki, nə oldu ki, filan kəs evinə sənəd aldı, amma mənim evim söküldü. Onun səbəbini aydınlaşdırmaq istəyirdim ki, bu halda olanda ev sökülür, bu halda olanda ev sənədləşdirilir. Ona görə bu qədər geniş məlumat verdik və bundan sonra Vasif müəllim, sizin bir hadisəniz var ki, biz onu işıqlandırmışıq, o barədə mütləq danışacağıq. Orada deyil, həmin öz başına tikilidən əziyyət çəkən bir ailə var idi. Bəli. Reklamlara ayrılaq, reklamlardan sonra mütləq süjetə baxıb onu müzakirə edəcəyik. Reklamlardan döndük, doğrudan da çoxumuzun yaralı yerimizdir, çoxumuzun baş çıxara bilmədiyimiz, əvvəl ev tikib, sonra həmin o evi necə sənədləşdirəcəyimiz barədə çox düşünüb danışdığımız bir məqamdır. Elə ona görə də hüquqşünaslarımız, vəkilimiz buradadır və suallara cavab verdi. Bundan sonraki suallara da cavab verəcək. Amma mən bayaqlarım demişdim ki, Vasif müəllim, sizin bir hadisə var idi ki, yəni öz başına tikilidə ailə yaşayır və 10 il. Ümumiyyətlə, sənədləşdirməni belə loru dildə desək, qulaq ardına vururlar ki, haçan onlar sənədləşdirərik, amma sonda ailə faciəsi baş verir. Ailə dağılır, amma ailə dağılandan sonra kimin nə payı var, o mübahisəsi yaranır, qadın küçüyə düşür, qalır bayırda və müraciət eləyir sizə. Sujetimizə baxaq, sonra onun müzakirəsini edərik ki, öz başına tikillər hansı sənədlər yığılır, izah etdi. Amma öz başına tikildə yaşayan insanların hüquq və vəzifələri ayrıldıqdan sonra necə yaranır? Ona sujetimizə baxandan sonra aydınlıq gətirək. Buyurun, sujetimizə baxaq. Uzun müddət ailəli olan Emin ilə Fəridə özlərinə yeni ev tikmək qərarına gəlirlər. Torpaq ərazisini alırlar, ev tikirlər. Orada yaşamağa başlasalar da, evin sənədləşdirilməsi barədə düşünmürlər. Çoxdankı arzularının nəhayət ki, həyatı keçməsi onları qısa müddətlikdə olsa xoşbəxt ailəyə çevirmiş olur. Lakin müəyyən vaxt aralığından sonra ailə daxilində ciddi söz-söhbətlər yaranmağa başlayır və mübahisələr bu ailənin ayrılma hissəsinə çevrilir. İş o həddə çatır ki, Fəridə artıq bu yaşayışdan və Eminin özündən bezdiyini bildirərək evdən çıxır və valideynlərinin yanına qayıdır. Bu hadisədən sonra artıq boşanma məsələsi gündəmə gəlir və tezliklə Eminlə Fəridənin nikahına son qoyulur. Boşandıqdan sonra Fəridə düşünür ki, tikilmiş evdə onun da haqqı var və bununla bağlı lazımi nümayəndəliklərə müraciət edir. Lakin ərazinin çıxarışı olmadığından ona bildirilir ki, heç bir pay bölgüsündən söhbət belə gedə bilməz. Təslim olmayan Fəridə vəkilə müraciət edir. Bəli, mən sujetə də baxdım, neçə ilin ailəsi, yəni uzun illər, haradasa 20-25 il bir yerdə yaşanmış ailə, neçə illər bərabər yaşayıb, əziyyət çəkib ev tikirlər, amma evi sənədləşdirmirlər. Nəticədə İndi axıl yaşlarında da olsa ayrılırlar. Yəni ayrılıq hər yaşda mümkündür. Elə deyil ki, sən cavansansa ayrıla bilərsən, yaşlısansa ayrıla bilərsən. Axıl yaşlarında ayrılırsan və sən qalırsan illərlə 20 il, 30 il tikdiyin evdən kənarda. Şəfqə xanım. Bu ayrılmaq bizim dərdimizə dönüb, bəlamıza çevrilir. İstəyir cavan yaşlarında, istəyir axıl yaşlarında. Məsələ ondan ibarətdir ki, xanım deyir ki, burada mənim payım var.
Mən bundan qabaq deməli belə bir ifadə işlətdim ki, həqiqətən də Azərbaycan Respublikası Ailə Məcəlləsinin 32-ci maddəsinə əsasən deməli ər arvadın nikah dövründə birgə əldə etdikləri əmlak onların birgə mülkiyyəti hesab olunur. Nə qədər ki bu dövlət qeydiyyatından keçməyib bu deməli ev onun çıxarışı yoxdur. Ona görə də bu ev bölünə bilməz. Lakin deməli həmin evə birgə nikah dövründə bunlar vəsait qoyublar, bu evi tikiblər. Ona görə də məhkəmədə bunlar məsələ qaldırmalıdır xanım ki, həmin ev qiymətləndirilsin və həmin o qiymətləndiriləndən sonra müəyyən olunan dəyərin yarı faizi qadına verilsin. Yəni qadının payı müəyyən olunur. Əgər oradan çıxmaq istəyirsə, deməli orada yaşamaq istəmirsə. Yox, əgər kişi onu evdən qovursa, onda deməli məhkəməyə müraciət eləyib evə köçə bilər. Öz başına tikililər bölünmür. Bölgə qaydası aparılmır. Yəni pay məsələn, verilə bilər. Orderlə, sərəncamla verilən evlərdə bölgə aparıla bilər. Deməli, əgər 2-3 otaqlıdırsa, onun bir otağı verilə bilər qadına. Qadın orada yaşayar, kişi də o birisi otaqda yaşayar. Amma nə qədər ki, öz başına tikilidir, orada bölgə aparmaq mümkün deyil. Və orada başqa heç bir əməliyyat aparmaq mümkün deyil. Yalnız qadın ora köçə bilər və orada yaşaya bilər. Nə qədər ki, bu işdə qadın köçmək istəmir və kişi ilə birlikdə yaşamaq istəmir, ona görə də yaxşı olar ki, məhkəməyə müraciət eləsin, elə həmin evin tikintisinə sərf olunan deməli, qiymətin, məbləğin yarı faizini götürsün. Yəni, üç payını götürsün, çəkilsin bir qırağı. Bəli, çəkilsin qırağı. Vasif müəllim, siz necə baxdınız bu işə? Yəni, nəticə yəni, itibarilə də. Şəfqə xanım izah elədi ki, iki forması var. Yəni, payını götürüb çıxa bilər, öz payını götürə bilər və yaxud da ki, orada yaşaya bilər. Siz hansı məqamlara yanaşdınız? Yəni, nəticə itibarilə də elə olur. Yəni, biri ikinci məqam olur. Yəni, payını götürüb gedir. Ümumiyyətlə, təcrübədə də bu belədir. Çünki iki, belə deyək, bir-birinə artıq münasibətləri kəskin olan şəxslərin bir yerdə yaşaması da imkansızdır. O nöqtə nəzərdən təcrübədə əksəriyyəti bu tipli işlərdə müraciət zamanı payların alınmasına. Yəni, təbii ki, Vasif müəllim, o qədər birgə məcburən yaşayanlar var. Yəni, payların alınmasına, bayaq qeyd olunduğu kimi, təbii ki, bu yenə mülkiyyət hüququnu təsdiq edən sənəd olmadığı üçün pay bölgüsündən söhbət gedə bilməz və eyni zamanda orada qoyulmuş xərclər, yəni evin tikintisinə başlandığı dövrdən bunlar birgə nikahda yaşayırlar. Yəni birgə nikah dövründə əldə olunmuş gəlirdən bu tikilini həyata keçirdikləri üçün bura qoyulmuş mütəxəssis tərəfindən bura qoyulmuş xərclər müəyyən olunur və nəticədə həmin rəy əsasında, məsələn, deyək ki, 10 min manat müəyyən olundusa, bərabər pay hüququlu şəkildə 5 min manat Fəridə xanıma verməklə məsələ bitir. Yəni qətnamə bu cür qəbul olunur. Yəni, xanım öz payını götürərək çıxıb, birgə yaşamaq istəmir. Bəli. Mən bir məqama da toxunum. Tutaq ki, mən öz çıxarışı olan torpaq sahəmdə ev tikmişəm. Ev mənə aiddir, mənə məxsusdur. Sənətləri hər bir şey qaydasındadır. Və mənlə biraz aralıda zəbt olunmuş torpaq sahəsində öz başına tikili var və həmin öz başına tikili mənə maneçilik törədir. O halda necə? O halda mənim hansı hüquqlarım yaranır? Bəs axı biz dedik 180-cı maddədə, mülki məcəllənin 180-cı maddəsində nəzərdə tutulub ki, əgər vətəndaşların hüquqlarına, mənafelərinə mani olarsa, onların səhhətlərinə, onların həyatlarına təhlükə törədərsə, ora mülkiyyət hüququ tanınmır. O birisi öz başına tikili üçün. Və maraqlı şəxslər, o cümlədən icra hakimiyyətinin nümayəndələri, əgər bu tikinti deməli, tikinti üçün ayrılmayan torpaq sahəsində xüsusi razılıq alınmadan şəhər salma və tikinti qaydalarını pozmaqla tikilmişsə, o sökülə bilər. Həmin şəxslərin, maraqlı şəxsin və rayon icra hakimiyyətinin iddiasına əsasən məhkəmə tərəfindən, məhkəmənin qətnaməsi əsasında. Mən, Vasif müəllim, bir məqamda deyim. Həmin o xanım öz payını götürdü, getdi. Bəli. Yaşamaq hüququ istəmədi. Bəs yaşamaq hüququ verilməyəcək ona. Bəli, çünki payını götürdü. Çünki o öz başına tikilidir, o ancaq köçə bilər ora. Hə də, yaşamaq yəni, hüququ yox. Köçdü, köçməni istəmədi. Yəni, orada əri ilə bərabər yaşamaq istəmədi. İstəmədi ki, ora köçürülsün və öz payını götürdü, getdi. Amma bəziləri var ki, məsələn, ər baxmır nəyə olur olsun, elə ərlə bərabər orada yaşamaq istəyir. Mənim üçün fərqi yoxdur, o evi mən tikmişəm, bərabər
tikmişik, çox da ki sənət yoxdur, mən də orada yaşamaq istəyirəm, o halda nə edir? Əksinə deyir ki, əri bezikdirəcəm, əri özü getsin. Hə, yəni canlı olur, o necə ki var idi, gəlin qaynanasının canlı boğazı. Yox, məsələ ondan ibarətdir ki, o ancaq belə evlərdə yaşamaq mümkün deyil elə. Əgər ikisi bir yerdə yaşayacaqsa, mütləq o evdə qan qaraçılıq. Cinayət olacaq mütləq, bu. Bəli. Ona görə də onun ikisindən birinin oradan çıxması daha sərfəli ola özləri üçün. Yəni, ən yaxşısı payını götürsün, elə siz yəni, dediniz. Yəni, məhkəmə tərəfindən də bəli. Hesab edirəm ki, yəni, məhkəmə bilirsiniz ki, barışdırıcı mövqə tutmalıdır hər bir halda. Yəni, barışdırıcı mövqəyin zamanında ehtiva etməlidir daha əlverişli şəraiti. Aha. Yəni, məhkəmə də təklif edə bilər ki, bəs bu köçürmək istəyirsə, pay hüququnu alıb götürə bilər. Yəni, o hüquqlar da ona izah olunmalıdır ki, sonra, yəni, dediyim, gələcəkdə daha böyük faciələrə səbəb olmasın hadisələr. Yəni, məhkəmənin borcu deyil, ona desin ki, sən pay hüququ al, ged oradan. Məhkəmə elə söz deyə bilməz. Vəzifəsi... Əgər məhkəmə tərəf iddia qaldırırsa, mən ora köçürəm, məhkəmə onu köçürdəcək ora. Sadəcə olaraq məsləhət verir ki, necə yaşayasın orada. Bəli. Amma məhkəmə ona deyə bilməz heç vaxtda ki, sən payı götür, oradan çıx, ev qalsın kişiyə. Məsləhət... Yəni, barışdırıcı mövqə nöqtə nəzərdən hüquqlarını izah edə bilər. Belə bir variant da var yaşamaq üçün. Bilirsiniz, bu çox önəmlidir. Çünki kim necə iddia qaldırdı, məhkəmə də məcbur qalıb o iddianı əlbəttə ki, qanuni səviyyədə qətnamə çıxardır. Bəli. Amma barışdırıcı mövqə deyilən bir mövqə ki var ki, o nöqtə təklif edir. Yəni, təklif edə bilər. Bəli, məcbur deyil. İstəsəz bunu da edə bilərsiniz. Yəni, bəli, məsələn, inzibati deyək ki, inzibati mübahisələrdə yardım etmək onun vəzifəsi olduğu halda. Bu, mülki işdir. Mülki işlərdə belə bir vəzifəsi yoxdur. Sadəcə olaraq, barışdırıcı mövqə nöqtə nəzərindən deyə bilər. Məsləhət xatırı. Mən bir məqamda deyim, sonra nəticəyə keçək. Zəbt olmuş torpaqlar deyilir ki, vətəndaş özü öz başına gəlir, torpağı zəbt edir. Orada hansısa cinayət məsuliyyəti də var. Bəli, cinayət məsuliyyəti var. Bir də o dövlətlər, icra hakimiyyətinin dövlətləridir, torpaqlardır, bələdiyyənin torpaqlardır. Bir dəfə vətəndaşların demək xüsusi mülkiyyəti. Kimin axı ixtiyarı var ki, gəlsin ya dövlət torpağını və yaxud bələdiyyənin torpağını tutsun? İxtiyarları yoxdur, amma edənlər var. Bəli. İxtiyar olmasa biz da, bu edənlər var. Var. Amma ki, qanunsuz bir şeydir də. Ona görə də cinayət məsuliyyəti və inzibati məsuliyyət var. Aha, elə mən onu demək istəyirəm ki, yəni öz başına gedib kiminsə, tutaq ki, və hansısa vətəndaşın şəxsi mülküdürsə ona girirsənsə, və yaxud bələdiyyənin torpağına girirsənsə, və yaxud icranın torpağına girirsənsə, dövlətin öz torpaq sahəsinə girirsənsə, səni mütləq məsuliyyət gözləyir, mütləq cinayət məsuliyyətinə cəlb olmasan, inzibati qaydada yaşayır, cinayət məsuliyyətinə, yəni boyun qaçıra bilməyəcəksin. Yəni, həm tikdiyin ev söküləcək, həm özün məsuliyyətə cəlb olunacaqsın. Yəni mülkiyyət hüquqlarının toxunulmazlığının vacibliyi önə gətirilərək Milli Məclis, qanunverici orqan buna ictimai təhlükəli əməl kimi baxır. Bəli. Və ictimai təhlükəli əməl kimi baxdığı üçün də Cinayət Məcəlləsində bu daxil olunubdur. Aha. Elə isə nəticəyə baxaq. Siz nə hansı prosedurlardan keçdiniz və nəticə nə oldu? Gəlin nəticəyə baxaq. Vəkil də öz növbəsində hər şeyi analiz edərək Fərədəyə bildirir ki, həqiqətən də çıxarış olmadığından hal-hazırda bölgü mümkünsüzdür. Lakin mülk birgə nikah dövründə əldə edildiyinə görə məsələnin mütləq şəkildə həlli yolu var. İlkin olaraq, vəkil lazımi xərclərin müəyyən olunmasını təmin edir. Daha sonra torpağın alınma və evin tikilmə xərclərinin birgə nikah dövründə əldə olunan gəlir hesabına qurulduğunu sübut edərək, Fəridəyə həmin çəkilmiş xərclərin tam yarısının ödənilməsi qərarının qəbul edilməsinə nail olur. Nəticəyə baxdıq, nəticədən də gördük ki, doğrudan da sən illərlə əgər əziyyət çəkib ev tikmisənsə, mütləq sənədləşdirməlisən. Əgər sənədləşdirməmisənsə və sonda illərlə qoyduğun əməyin bəhrəsini görə bilmirsənsə, qalırsansa bayırda, onda mütləq hüquqşünaslara müraciət edin. O sizə qanunun hansı yolu var, sizə göstərəcək. Bir sözlə, qanunla biz sizin keşiyinizdəyik. İndi isə reklamların keşiyində duraq biraz da. İndi isə sizin bizə ünvanladığınız qanunla bir səhifəsinə daxil olub, Facebook səhifəsinə daxil olub verdiyiniz sualları mən hüquqşünaslarımıza ünvanlayıram və hüquqşünaslarımız sizin suallarınıza mütləq dolğun cavab verəcəklər. Elə isə birinci sual Vali Hacıyevdən gəlir. Salam, balcım 2010-cu ildə ailə qurub, 2014-cü ildə boşanıb, hal-hazırda iki övladı var. Boşananda nə yaşa...
Boşananda nə yaşayış hüququ, nə də kompensasiya ilə təmin edilmədi. Məhkəmədə hakim bildirdi ki, ev qaynananın adına olduğu üçün yaşayış hüququ daşımır. Baldızın müəllimə işləyir. 2013-cü ildə dünyaya gətirdiyi övladı üçün 847 manat analıq məzuniyyəti pulu almışdı. İndi həyat yoldaşı tərəfdən məhkəməyə verilib ki, analıq məzuniyyəti pulu yarıb bölünməlidir. Bu nə dərəcədə düzgündür? Məsələ ondadır ki, sualda deyilir ki, ev qaynananın adınadır. Qaynana xüsusi mülkidir. Tam sualı deməli vermirlər. Yəni qaynananın adını orderdən də ola bilər, sərəncamla da ola bilər. Amma indi yəqin ki, bu xüsusi mülkdür ki, məhkəmə ona deməli heç bir deməli istifadə hüququnu tanımayıb və payda verməyib. Azərbaycan Respublikası Mülki Məcəlləsinin 228-ci maddəsində deyilir ki, yaşayış binasının tərkib hissəsinin mülkiyyətçisinin ailə üzvü o şərtlə həmin deməli sahəyə istifadə hüququ tanıyır ki, bu hüquq daşınmaz əmlakın dövlət reyestrində qeydiyyatdan keçmiş olsun. Bayaqdan danışdığımız söhbət. Bəli. Yaşayış binasının tərkib hissəsinin deməli ailə üzvünün mülkiyyətdə istifadə hüququ o zaman meydana gəlir ki, o mülkiyyətçi ilə müqavilə bağlasın və həmin müqavilə deməli notariusdə təsdiq olunsun. Yəni notariusdə təsdiq olunmuş yazılı razılaşmaya əsasən bu hüquq meydana gəlir. Və bu da ona əsas verir ki, hal-hazırda xanım dediyi kimi məhkəmə tərəfindən ona heç bir hüquq verilməyib. Yəni pay verilməyib, kompensasiya verilməyib. Yəni doğru olaraq qərar çıxarılıb. Doğru qərar çıxarılıb məhkəmə tərəfindən. Qaldı ki, o deyir ki, biz boşanmışıq 847 manat mavinət alıb, analığa görə mavinət alıb və Azərbaycan Respublikası Ailə Məcəlləsinin 32-ci maddəsində deyilir ki, birgə nikah dövründə əldə edilən deməli əmlaklar, yəni birgə mülkiyyəti onların hesab olunur, ər arvadın. Bura deməli daxildir, deməli intellektual peşə, əmək, ondan sonra kommersiya sahəsində əldə edilən gəlirlər, pensiya, mavinatlar, eyni zamanda xüsusi təyinatı olmayan digər ödənişlər. Məsələn, xəsarət alıbsa, həmin xəsarətlə əlaqədar pul verilir, ondan sonra şikəstliklə əlaqədar pul verilir, vurulmuş ziyanla əlaqədar pul verilir, bunlar hamısı ora daxildir. Eyni zamanda daşınar, daşınmaz əmlaklar, birgə nikah dövründə alınan əmlaklar, eyni zamanda kredit idarələrinə, kommersiya təşkilatlarına qoyulan pul məbləğləri, pay məbləğləri, deməli bütün bunlar hamısı ora daxildir. Hətta orada deyir ki, əgər qadın ev təsərrüfatı ilə məşğul olursa və deməli o müstəqil qazanc əldə eləyə bilmirsə, uşaqlara baxırsa, bunun da həmin birgə əmlakda payı var və o yarı bölünməlidir. Həm də bu kimin tərəfindən, əgər puldursa, ərin və yaxud arvadın tərəfindən kommersiya təşkilatına, banka qoyulmasından asılı olmayaraq, daşınmaz əmlakın kim tərəfindən alınmasından asılı olmayaraq, onların birgə əmlakıdır. Bax, görürsünüz Zülfiyyə xanım, orada deyir ki, deməli, pensiyalar və müavinatlar. Belə çıxır ki, həmin o müavinat da ərlə arvadın arasında bölünməlidir. Amma çox təəssüflər, yazıqlar o kişinin halına ki, o arvadı, deməli, uşaqla əlaqədar, uşaq uşaq pulu alacaq və o məhkəməyə müraciət edəcək həmin uşaq pulundan mənə payımı verir. Və çox biabırçı bir biabırçı. Sizin əlavəniz var, Vasif müəllim. Onun birinci hissəsi ilə bağlı Konstitusiya Məhkəməsinin qərarı vardır. Yəni, əmlakın birgə nikah dövründə əldə olunması üçün iki vacib zəruri şərt vardır. Birincisi, mütləq əmlak birgə nikah dövründə, yəni qeydiyyatdan sonra əldə olunmalıdır. İkincisi isə birgə təsərrüfat fəaliyyəti nəticəsində əldə olunmalıdır. Yəni, bu iki zəruri şərtə cavab verirlərsə, demək ki, həmin əmlak müavinət də bölünməlidir. Qədir Zülfüqarov deyir, atam məni övladlığa götürüb, indi rəhmətə gedib, amma əmim oğlu mirasının hamısının özünün olduğunu deyir. Bu həqiqətən də belədirmi? Orada deməli övladlığa götürülənlər də Mülki Məcəllənin 1159-cu maddəsinə əsasən uşaqlara bərabər tutulurlar.
bu nöqtə nəzərdən də onlar da birinci növbə vərəsə sayılırlar. Amma əmi oğlu isə səhv etmirəmsə 4 ya da 5-ci vərəsə 5-ci növ deməli vərəsə sayılır ki, 5-ci növbədə o nöqtə nəzərdən əmi oğlu oradan pay düşür. Yəni əmi oğlunun burada heç bir hüququ yaranmır da şəkil. Xeyr, əmi oğlunun hüququ oğlu olan yerdə əmi oğlu kimdir ki? Birinci yəni, dərəcəli. Yəni övladlığa götürdüyünə görə narahat. Fərqi onu... yoxdur. Övladlığa götürəndə əsl evladı ilə eyni hesab olunur. Aha. Deməli, Nurlana Ömər yazır, salam, mən 15 ildir ki, ailə qurmuşam, 2 evladım var və yoldaşım 4 ildir tutulub. Qaynanam məni 2 uşaqlı evdən qovdu və mən ata evində qalıram. Qaynanam məni ər evindən qeydiyyatdan çıxara bilərmi? Yəni, İndi yenə bizə cavab vermirlər, o ev xüsusi mülkiyyətdirmi? Qaynana aparıb onu qeydiyyata salıbmı oraya, ya neyiniyib və yaxud sərəncamla olan evdir. Əgər sərəncamla olan evdirsə, deməli, onun yaşayış hüququnun itirilməsi məsələsini qoya bilər. İstifadə hüququnun itirilməsi məsələsini. Onda da yenə orderindən sərəncamla olan evlərdə bunlar nəzərdə tutulur. Orada da yenə müəyyən sənədləri tərtib eləməlidir, qonşulardan axt tərtib eləməlidir, bir neçə dəfə, deməli, bir neçə aydan bir axt tərtib eləməlidir ki, həqiqətən orada yaşamır, başqa ünvanda yaşayır və eyni zamanda poliklinikadan arayış almalıdır, sonra bu qəzet poçtdan arayış almalıdır, bütün sənədləri toplamalıdır ki, qaynana ki, həqiqətən bu burada yaşamır və onun istifadə hüququna xitam verilsin. Bu sərəncamla və orderindən olan evdə. Xüsusi mülkiyyətdə olan evdə qaynana əgər qeydiyyata salıbsa, ona hüquq verməyibsə, deməli, iqtisadi məhkəməyə müraciət elə, inzibati iqtisadi məhkəməyə müraciət eləyəcək, onu qeydiyyatdan çıxardacaq. Yəni, vətəndaşın işləyək... Çünki onun qeydiyyatda olması gəlinin heç nə vermir ona. Mən vətəndaşlardan bir şey də xahiş edim, sual verən vətəndaşlardan biri. Mənzillə bağlı hər hansı bir sual verirsinizsə, onu mütləq bizə qeyd edin ki, bu özəlləşmiş evdir, xüsusi mülkiyyətdir, yoxsa orderlə olan mülkiyyətdir, öz başına tikilidir. Bu barədə deyin ki, biz sualların izahını verəndə çətinlik çəkməyik. Nə mənada çətinlik çəkmək? Yəni, bir sualı 5 dəfə təkrar etməyik. Bilək ki, hansı istiqamətdə suallara cavab vermiş oluruq. Ayten yazır, mən alimətdən imtina etmişdim, məcbur etdi yoldaşım. Yəni, yoldaşım bunu məcbur edir, bu alimətdən imtina edir. İndi onu necə bərpa edə bilərəm? Alimentdən yenə vətəndaş, yəni ki, 18 yaşına çatmayıbsa, yetkinlik yaşına çatmayıbsa, yenidən müraciət edə bilər və alimentin alınmasını təmin edə bilər. Yəni, iddia ərizəsi ilə məhkəməyə müraciət edə bilər və alimentin alınmasını təmin edə bilər. Şəfqə xan. Təbii ki, üzdür. Əlavə yoxdur. Deməli, Sevil Xəttab yazıb. Salam, mən babam 1989-cu ildə evi kiçik qızı, yəni anama vəsiyyət edib, 1996-cı ildə babam, 2015-ci ildə nənəm rəhmətə gedib. İndi anamın bacıları, 4-ü anamdan ayrı biri doğmadı. Ev tələb edirlər, onlara evdən pay düşürmü? Qeyd edim ki, əlimizdə vəsiyyətnamə, əlimizdəki vəsiyyətnaməni arxivdə tapa bilmirik. Əgər vəsiyyətnamə yoxsa, biz bilirik ki, vətəndaş, deməli, şəxs ölüm anı üçün öz əmlakının bir hissəsini və ya hamısını, deməli, vərəsəliksə miras, deməli, həmin o qanunu vərəsələr sırasından olanlara və yaxud digər şəxslərə vəsiyyət edə bilər. Məsələ ondan ibarətdir ki, hazır ki, işdə bunların əlində vəsiyyətnamə yoxdur. Deyir ki, biz vəsiyyətnaməni tapa bilmirik. Bunlar ehtimal eləyirlər ki, vəsiyyət eləyib, amma hal-hazırda vəsiyyətnamə yoxdur. Belə olan tərzdə qanun üzrə vərəsələr arasında miras bölünməlidir. Onun babası ilə nənəsi əgər birgə nikahda olublarsa, birgə nikah dövründə həmin evi tikiblərsə, bu zaman vərəsəlik zamanı həmin deməli vərəsəliyin birgə nikah dövründə miras əmlakın birgə nikah dövründə olan hissəsi dem toxunulmayacaq. O deməli keçəcək qadına. Keçəndən sonra yerdə qalan hissə qadınla yenə o uşaqlar arasında bölünəcək. Deməli burada nənənin əvvəl baba ölüb. Nənə qalıb. Nənənin adına özünün birgə nikah dövründə olan əmlak keçib və bir də ki, həmin miras paydan olan hissə nənənin adına keçib. Əgər nənənin adına keçibsə, nənənin deməli bacıları onun deməli hissəsinə olan paydan vərəsəli hüququ istəyəcək və yəni miras paydan pay istəyəcəklər. Aha, məcbur pay istəyəcəklər. 2 il evli olmuşuq.
Yoldaşım da var. Ailə quranda qaynatam gildə birgə yaşadım. Övladımız anadan olandan sonra birgə nikah dövründə ayrı ev almışıq. Yoldaşımın adına hal-hazırda boşanmışıq. Keçmiş yoldaşım, yəni aldığımız ev müqavilə ilə alınıb və müqaviləni dəyişərək evi öz adından anasının adına keçirib. Mənə də, uşağıma da heç nə vermək istəmir. Məhkəməyə müraciət etmişəm, necə sübut edə bilərik? Birgə nikah dövründə alınan əmlak, biz dedik ki, deməli, onların birgə əmlakı hesabı olunur da. Müqavilə ilə alınıbsa, yenə də xanım ora köçə bilər, onun istifadə hüququ orada deməli, yaranacaq və otaq, deməli, əgər iki otaq alıbsa, onun biri deməli, həmin bəyin olacaq və biri də qadının olacaq. O köçüb yaşaya bilər və öz payını orada tələb eləyə bilər. Bir də var ki, bayaq dediyimiz kimi, qadın heç payını istəməz, deməli, yəni köçüb yaşamaq istəməz ondan. Aha. Qadın müraciət eləyər məhkəməyə ki, o evin qiyməti nə qədərdirsə, oradan deməli, mütəxəssis, yəni ekspert qiymətləndirilsin və oradan mənim payım verilsin, birgə nikah dövründə alınıb. Deyir, necə sübut eləyim? Elə sübut eləsin ki, axı, onların nikahları var. Bu bir, ikincisi də ki, hansı təşkilatdan, hansı MMC-dən alıblarsa, gitsin orada müqavilənin surətini götürsün və məhkəməyə təqdim eləsin ki, bu birgə nikah dövründə alınan evdir. Deyir, sonunda da ananın adına keçirdim. Sualımızda deyilir ki, o başqa adamın adına keçirilib. Yəni, sonradan anasının adına keçirilib. Anasının adına keçirilib, məhkəmədə məsələ qoysun ki, o müqavilə etibarsız hesab olunsun. Aha. Çünki birgə nikah dövründə alınan əmlak bundan xəbərsiz keçirilib ananın adına. Ona görə də mütləq o etibarsız hesab olunacaq. Bir xanım ya köçəcək, orada yaşayacaq, orada deməli öz payını istəyəcək, yəni o bölünəcək, xanım da orada yaşayacaq və yaxud qiymətləndiriləcək, xanım oradan öz payını götürəcək. Təşəkkür edirəm hər birinizə, qonaq gəldiyinizə görə, bizi suallara cavab verməkdə köməkli etdiyinizə görə. Umuram ki, vətəndaşlar haradasa müəyyən mənada öz hüquqlarını bildilər. Əgər haradasa yenə də qaranlıq məqamlarınız qaldısa, yenə də Şəfqə xanıma da, Vasif müəllimə də, digər hüquqşünaslarımıza da müraciət edə bilərsiniz. Onlar sizə daha aydın surətdə, daha həll oluna biləcək yolunu göstərəcək dərəcədə köməkli edəcək. Digər təşəkkürüm isə Sevilla Bakuyadır. Yenə də Xarigə xanım öz qızıl əlləri ilə gözəlliklər yaradır. Siz də gedin, o əllərin şəfasını görün və doğrudan da gözəlləşəcəyinizi ispat edin. Çox sağ olun. Yaxşı ki, gəldiniz, yaxşı ki, varsınız. Elə siz də sağ olun, hörmətli tamaşaçı. Siz də yaxşı ki, varsınız. Amma hüquqlarımızı bilərəkdən var olaq. Qanunun keşiyində olaq həmişə.